Necə müqayisə eləmək olar? Parametrlər bir-birindən nə qədər fərqlidir, nə qədər uyğundur? İlk ondan başlayaq ki, bizim Milli Gimnastika Arenası dünyada, Avropada və ümumiyyətlə dünyada unikal gimnastika arenalarından biridir ki, yalnız gimnastika növlərində ixtisaslaşıb və bu da bildiyiniz kimi bizim hazırda Beynəlxalq Gimnastika Federasiyası tərəfindən 6 gimnastika yarış növü olan milli yığma komandamızın üzvləri həmin gimnastika növlərində bu zalda məşq edir. Və bu zalın imkanları həqiqətən çox böyükdür, çox müasir bir zaldır və ümumiyyətlə təkcə yarışlarda deyil, artıq bilirsiniz ki, 2014-cü ildə deməli, bu arena deməli, fəaliyyətə başlayıb və həmin gündən populyarlıq qazanıb və artıq...